Hər şey salam, xoş gördük bir daha. Kanalıma xoş gəlmisiniz. Dostlar, bu günlərim 2 ay olub ki, artıq mən video çəkmirdim hekayə. Demək, onlar bu 2 ayda başın çox qaçığı oldu, aktivlik falan ölüb Allah bilir. Onun üçün isə bu gün demək bu günlərim biz UniBank proqramımızın videosunu çəkmişdim. O da xeyli izlənmişdi. 1.5 qəmin 1500-lə mə olmuşdu. Çox sağ olun görə. Demək, biz bu günlər həmən o, elə bir proqramın çox adam başa düşmüyüb kartı açılma lazımdır. Onu başa salacağam. Gördünüzmü UnionBank bu proqramdan aşağıda giriş ellik. Barmaq skaner kodumuzu yazırıq və gördünüz kimi açıldı. Və gördünüz kimi mənim burada bu hissədə mənim kartım var. İndi biraz sansur qoya bilərəm ora. E, kartı göstərmək istəmirəm. Elə bir gördünüz ki, orada kart var. E, sizə görə artıq mən ikinci karta açacam və kartımız gördünüz kimi Mastercarddır. İndi deyəcəksiniz, məsəl üçün, açmağa gedəcəm. Kartı açmışam və bu rəqəmlər gördünüz kimi ulduzu öz qoyub, mən qoymamışam. Necə biləcəyik? Burada kart rekvizitləri yazılıb. E, i̇kinciyə basırıq. Və e, həmin nömrə hansı proqramın qeydiyyatına keçmişsizə kartı əlavə nömrə atmısız. Həmen kod olar gələcək. Görəndiniz kimi şifrəm gəldi. Şifrənizi görməyəcəksiniz. Şifrəmi əlavə etdim və görəndiniz kimi kartım gəldi 16 rəqəmli kodum. Sonra isə e, bitmə tarixi və aşağıda göz var. Gözü basanda üç rəqəmli kod gələcək. İndi onu da sizə gizlətdim. Yəni görməyənsiniz. Bu qədər. X verdik, nəsə onu bildik. İndi gəldi kart əlavə etmə. Mən ikinci karta daxiləm sizə görə. Demək, baxın bura girdik. Gözə göstər kart əlavə et sözünə bassanız, daha doğrusu burda yenə sizin əlinizdə hansısa bir UnionBank kartı varsa əlavə edib basırsınız. Amma sifariş edirəm davam etmək. Digital kart ödənişsiz görünüşü yazıb sifariş etmək. Burda digital seçirsiniz e, və burda məxfi söz yazırsınız. Bu məxfi sözə gizlətməyinizi tövsiyə edirəm. Mən yəni ki məxfi sözümü yazıram və mən xidmətlərə razıyam sözü basıb davam etməyə basıram. Və burdan sizdən barmaq skaner istəyir gəlib. Artıq UniBank yazır ki, sizin artıq kartınız var və bağla sözünə basırıq. Vsü, yəni də artıq ikinci dəfə bizim kartımız oldu. Eee, amma mənim kartım olmayacaq. Niyə? Çünki onu dedim. Çünki bir UniBank proqramında maksimum bir kart açmaq olar. Yəni ikinci nə açmaq olmur. Bunu ləğv edib yenə açıla bilərsiniz. Onun üçün mənim bir dənə kartım olduğu üçün elə bil e, artıq kartım olubsa yeni kart açılmadı. İstəyirsiniz lab siləyim burdan girib yenə baxım. Barmaq skanerimizi e barmaq skaneri ilə daşdıq. Ya kartım. Ha hə, bura. Baxın gördünüz kimi açılmır. Amma bir kartım var. Mənim. Və onun deyim ki bu kartı telefona əlavə etmək olar. Amma necə? Yəni minimum 1 dollar vurmalısınız kart necəninə. 1 dollar da bildiyiniz kimi 1 man 70 qəp. Qısacası siz 70 qəp vuram bilmirsiniz deyək ki 2 manat vurmalısınız. Kartınıza 2 manat vurmalısınız ki, kartınızı telefona daxil edib oyunlara ödəniş etmək və yaxud da ki, hansısa bir e, xaricdən bir məhsul sifariş etmək üçün, yəni sifariş etmək olsun deyə minimum 2 manat pul vurmalısınız. 1 dollar, 1 dollar 1.70dir. Beləsiniz 70 qəpik, yəni qəpikdə aparatdan vurmaq olmur, deyək 2 manat vurmalısınız. Onu da inşallah gələcəkdə e, göstərərələr necə vurmaq lazımdır. Ona vurmaq, çıxartı ödəniş e, etmək üçün ya emanət və ya hətta milyon terminallarından istifadə edə bilərsiniz. Üçün, yəni bu qədərdir. Və bunun e, Mastercard Visa e, kart əsasən sifəsi olmur, səhv etmirəmsə. Yəni ancaq Mastercard olur. Burada da gördüyünüz kimi E, pin kod değiştirin yani, evvel kartınızın kodunu nerede değiştirə de aslında kart koyun kartınızı kod koymuşsunuz kartınızın kodunu yalnız aşağıdan pin kodu değiştir sözüne bastırsınız sizin nömrünüzde kod gelir ve hemen kodda da özünüz e, kartınızın kodunu seçirsiniz kartı bloklaştır falan var e, belə yani başka suallardan ise yorumlara yazabilirsiniz onunla mən e, cevap verə bilərəm cevaplayacağım və kartdan karta da ödənişlər olur əsasən. Kartınızdan həm yaxud da mobil operatorları falan da ödəniş edə bilərsiniz belə. Sağ olun, ə, salamat qalın. Kanalı abunə olmağı və like etməyi unutmayın. 2K abunə az qalmışdı. Belə, sağ olun.